Aslan da şadlığından bilmirdi neynəsin. Bütün gün Aslan üçün böyük bir bayram idi. Neçə ildən bəri çəkdiyi zəhmət bir bu gün üçün idi. Züleyxa da gəldi. Onların hər üçü axşama kimi bir yerdə qaldılar. Əsgər də Fərhadın yanına gəldi. Qonşulardan da gələn oldu. Hamısı Aslana göz aydınlığı verdi. Fərhad öz kağızını göstərdi. 16-cı il, 1916-cı ildə mayın 8-də həmin şəhadətnamə Fərhada verilmişdi ki, o Kiyev Sənaye İnstitutunda oxuyub mühəndislik diplomu almışdı. Fərhad kağızı oxuyanda Aslan şadlığından bilmirdi nə etsin. Hamısı sevinirdi. Bu ona görə idi ki, müsəlmanlardan oxuyan az-az tapılırdı. Fərhad mühəndisdi, deyə qonşular Aslanı da hürmət etməyə başladılar. Aslan bunu görüb daha da fərəhlənirdi. Əfsus ki, Aslan dalda onun nələr gözlədiyini bilmirdi. Birazdan sonra Fərhad mühəndis vəzifəsində qulluğa girdi. Ayda hələlik 200 manat məvacib alırdı. Bunu 100 manatını Aslana verib, 100 manatını da özü xərcləyirdi. Amma bulvar, klub və bu kimi yerlər üçün 100 manat da azlıq edirdi. Aslan pərvanə şam başına dolanan kimi Fərhadın dövrəsinə fırlanıb, ona xidmət edirdi. Bir neçə ay Aslan bu minval ilə dolandı. İndi onun özünün də bir qədər pulu var idi. Çünki daha Fərhad üçün xərcləmirdi. Əlavə olaraq hələ Fərhad da ona bir qədər pul verirdi. Bütün ömründə Aslanın keçirdiyi bəxtiyar günlər bu bir neçə ay oldu. Bu arada qonşuları Aslana məsləhət gördü ki, yaxında olan Gülzar adlı bir qızı alsın. Aslan şübhəsiz ki, bu işə məmnuniyyətlə razıdır. Lakin xahiş etdi ki, Fərhad ondan kiçiksə də yenə ona məsləhət eləsinlər. Bu sözü qonşuda olan arvad Fərhada söylədi. Fərhad çox şadlıqla razılıq verdi. Həmin arvad Gülzarın anasının yanına elçi gedib, razılığı bildi və iki nəfər kişini atasının yanına göndərib, axırül ərin Gülzarı Aslan üçün aldılar. Bir neçə vaxtdan sonra toy edib Gülzarı gəlin gətirdilər. Toy gecəsi idi. Onsuz da gözəl və sevimli olan Gülzar bu gecə daha bir başqa lətafət əxz etmişdi. Onsuz da həmişə gül yarpaqları kimi qırmızı və zərif olan yanaqları bu gecə gəlinlik bəzəyindən sonra daha da gözəl bir rəng almışdı. Gülzarın bədirlənmiş ay kimi gözəl üzünü bulud kimi pərdələyən qara qaşlarına, qara saçlarına bu gecə daha diqqətlə şanə çəkilib nizam verilmişdi və tam diqqətlə vurulmuş çətiri Gülzarın alnına tökülüb insanı əsir edəcək dərəcəyə qədər lətafətli idi. Aslan da bu gecə təzə paltar geyinmişdi. Gecə keçdi, sabah oldu. Aslan üç gün bayıra çıxmadı. İndi o özünü bəxtiyarlığın son pilləsində görürdü və sevincindən üzünü Allah Taalaya tutub deyirdi. Pərvərdigara, şükür olsun sənin dərgah mərhəmətinə ki, illərcə iki qardaş çəkdiyimiz əzabdan, məşəqqətdən sonra axırda bizə xoşbəxtlik qapılarını açdın. Aslanın daha bir qəmi yox idi. Bir fikri vardısa, o da qardaşını evləndirməkdi. Lakin Fərhad həmişə eş işrətdə olduğu üçün hər yerdə özünə bir həmdəm tapdığından özünü hələ zəncirləmək istəməyib Aslanın sözlərini rədd etdi. İndi Fərhad 300 manat alırdısa da, Aslana əvvəlkindən artıq verməyib 200 manatını havə və həvəsə xərcləyirdi. Hələ o 100 manatın da dalınca ürəyə qalırdı. Amma keçmişləri yadına salıb dinmirdi. Hərdən ürəyinə gəlirdi ki, nə vaxta qədər mən öz pulumdan Aslana xüms verəcəyəm. Bəli, siz də gərək rəyəmə şərik olaraq etiraf edəsiniz ki, hər ürək Aslanın mərhəmət, qeyrət və səxavətlə dolu olan ürəyi kimi bülənd pərvaz ola bilməz və hər qardaş da mütləq Aslan ola bilməz ki, qardaşın həyatını təmin etmək üçün öz axırıncı paltarını da satsın. Amma yenə nə qədər daş ürəkli qardaş olsa, Fərhad ola bilməz ki, Aslan kimi qardaşına müəqqər bir məbləğə verəndə ürəyində belə çirkin xəyallar gətirsin. Bilirəm, indi sizin ürəyinizə gəlir ki, bu sayaq qardaşımız olsaydı, canımızı ondan əsirgəməyib, qul kimi qabağında işləyib, qiblə yerinə ona səcdə edərdik. Amma yenə, məncə bu da səhvdir. Fərhad ümumi qanundan bir o qədər də uzaq deyil. Məyər bizim hamımızın da olmasa, çoxumuzun evində qeyri adlar altında eyni ilə bir aslan yox mudur? Bəli, təbiət həmişə aslan kimi yüksək ruhlu, pak və saf ürəkli mücahidlər yetirir.
Amma biz onun məğrur ilə elədikləri fədakarlığı ancaq ölən vaxt düşünər və bir azdan sonra onu unudarıq. Zənnimizcə Fərhad gələcəkdə alçaq təbliğini zühura verməsəydi, ümumi qanundan çox da uzaqlaşmazdı. Və tamam gücümlə öz qəhrəmanımı müdafiə edib məzəmmət olmasına yol verməzdim. Amma əfsus ki, Fərhad alçaq təbliğində bir qədər ümumiyyətdən irəlidədir. Bəli, Aslangilin evi Gülzarın Cəmali Dilarəsi ilə müzəyyən edilmişdi. Gülzar azadə bir quş kimi gün-gündən gözəlləşirdi. İndi Aslan da işləyirdi, Fərhad da. Onlar heç bir şeydən çətinlik çəkmirdi. Ona görə Gülzar da qeydsiz, fikirsiz yaşayır, həmişə yeni gözəl paltarlar geyinirdi. Gülzarın sərf kimi uca boyu, şux yerişi, ahu kimi süzgün baxışı hər baxanı məftun edirdi. Təbii ki, Aslan arvadını Fərhaddan gizlətməzdi, zira onu özü bilirdi. Fərhad da Gülzara heç fikir verməzdi. Hərdən nəzəri Gülzarın naz ilə süzülən iri qara gözlərini sataşanda, ürəyi yerindən oynayıb tez nəzərini başqa yana döndərirdi. Fərhad gözəl və cavan bir oğlan olsa da, Gülzar ona ayrı bir nəzərlə baxmırdı. Nə səbəbə də baxsın ki, müsəlmanlarda alçaq təbliğ ola bilməz ki, öz qardaşın arvadını bacı nəzərindən başqa qeyri bir gözlə baxsın. Yavaş-yavaş yay gəldi. Məxluq bağlara köçdü. Fərhad gildə bağa köçdülər. Gülzar öz qulluqçusu ilə bağda, Aslan ilə Fərhad şəhərdə öz işlərində olurdular. Arabir hərəsi bir neçə günlüyə bağa gedib, yenə də qayıdırdı. Yayın orta ayı idi. Fərhad istidən dayana bilməyib bağa getdi. Aslan şəhərdə qaldı. Gözəl yay gecəsi idi, hava sakit idi. Ay çıxıb bütün alimi müzəyyən bir ziya ilə münəvvər etmişdi. Bağda olan meynələr öz yarpaqları ilə yumşaq qumun üstünü örtmüşdü. Təbiət olduqca gözəl bir mənzərə almışdı. Gülzar ipək bir köynə geymiş, döşünü açmış və gecənin lətafətinə məftun olaraq bağın içində zərif yarpaqlar arasında bir quş misalı həzin bir halda gəzişirdi. Uzun, şəvə saçları gəlinlərə məxsus şun çiyinlərini qara bulud kimi bürümüş və əsən xəfif küləkdən arabir ləpələnirdi. Hava gözəl olduğundan Gülzarın yanaqları daha da xoş rəng olub, duru al bir rəng almışdı. Zərif ləbləri bir lalə kimi yanırdı. Fərhad da gecənin gözəliyindən həzz alaraq, bir meynənin altında yumşaq qumun üstündə uzanmışdı. Gülzar bağın içində gəzişib Fərhadın yanına çatdı. Buradan daha keçməyib Fərhadın yanında oturdu və qulluqçuya dedi ki, bağın içinə onlar üçün çay gətirsin. O saat qulluqçu çay gətirdi. Aydınlıq, sakit yay gecəsi, yumşaq qumun üstü zərif yaşıl yarpaqlara bürünmüş, hər yandan üzüm salxıbları sallanmış, bir tərəfdə də çay belə fəvqəladə lətif bir mənzərə. Gülzar ilə Fərhad söhbət edirdilər. Gülzarın təbii olaraq naz ilə kəsmə-kəsmə danışması və danışdıqca gözəllərə məxsus olan bir tövrlə gözlərini süzüb özünü əzməsi Fərhadı səyinə baxmayaraq az qalırdı bihuş etsin. Hərdən Fərhadın gözü Gülzarın lalə kimi qızarmış yanaqlarına sataşanda onun ürəyində bir hiss oyanırdı. Amma yenə Aslan yadına düşüb gözünü qeyri bir tərəfə döndərirdi. Onun ürəyində iki hiss bir-biri ilə mübarizə edirdi. Gözəllik və lətafət arasında Gülzara qarşı yaranmış məhəbbət, bir də qardaşlıq vəzifəsi. Bir dəfə çay içdilər. Dübarə çay gəldi. Fərhad artıq demək olar ki, bihuş bir halda idi. Gülzar da özünü belə hiss edirdi. Xəlvət, səssiz bağışçı. Yarpaqlar arası, aydınlıq gecə, şux və həvəsli bir qız, yanında gözəl bir oğlan. Gülzar hərdən iri gözlərini Fərhadın cavanlıq şəhdi ilə labələb olan gözəl üzünə dikib baxırdı. Bir tərəfdən ərinin fikri, digər tərəfdən Fərhadın ürəyini bilmədiyi üçün onun qorxusu, o biri tərəfdən də şuxluq və həvəs. Onlar bir qədər bu halda söhbət etdilər. Ətrafda səs yoxdu, ancaq arabir ilbizlər bir-birinə səs verib fit çalırdı. Xəfif bir külək arabir dilaviz rayihəsi ilə insanın ürəyini oxşuyurdu. Budur, meh vurub Gülzarın gözəl saçlarını titrədərək Fərhadın üzünə səpdi. Fərhad yumşaq gəlin saçlarının üzünə toxunduğundan bilmərrə məst olub, saçların ətrindən mövcudiyyatını yadından çıxdı. Gülzar tez
Vəhşi ağlar kimi başının hərəkəti ilə saçlarını çiyinlərinə atdı. Fərhad gözlərini qaldırıb Gülzarın qırmızı yanaqlarına dikdi. Gülzarın yanaqlarında elə bil ki, zərif dodaqlarında bir müzəyyən təbəssüm, iri gözlərində bir nişani eşq və həvəs görünürdü. Fərhad özünü saxlaya bilməyib, ürəkdən bir ah çəkdi. Gülzar, "Ox, Fərhad," dedi. Belə gözəl bir mənzərəyə tamaşa edən insan da ah çəkərmi? Bəli, doğrudan da sizin isbati vücudunuzla daha da gözəlləşən təbiət mütləq mənə ah çəkməyə məcbur etdi. Mənim olmağımla təbiət əsla gözəlləşmir, xəta edirsiniz. Mən zənn edirəm ki, mənsiz təbiət daha gözəl olar, deyə Gülzar naz ilə gülümsədi. Yox, təbiət nə qədər gözəlsə də siz ondan daha gözəlsiniz. Gülzar gözlərini süzüb dedi. Siz Allah, Fərhad, mənə gülməyin. Mən nə qədər gözəl olsam da sizdən gözəl ola bilmərəm ki, bir baxışla gözləriniz insanı məftun edir. Fərhad Gülzarın fikrini anlayıb dedi. Ox, mən çox şad olub, özümü xoşbəxt hesab edirəm. Əgər siz mənə məftun olsaydınız, Fərhad peşman olmuş kimi diksindi. Yəni, onu demək istəyirəm ki, mənə heç kəs məftun olmaz. Gülzar eşq və həvəsin kəsrətindən özünü tamamilə itirib, bir əlini Fərhadın dizi üstə və bir əlini o biri tərəfə uzadıb yerə uzandı. Ax, bugün o qədər gəzmişəm ki, lap yorulmuşam. Gülzar əlini Fərhadın dizi üstə qoyanda sanki Fərhadın bədəninə elektrik qüvvəsi keçdi. Fərhad tez Gülzarın qolunu qaldırıb üzünə tərəf apardıqda Gülzar işvə ilə qalxıb gözlərini süzdü. Fərhadın üzünə baxdı. Onun gözlərində bir təbəssüm parladı. Fərhad Gülzarın əlini bəxtiyar dodaqlarına apardı. Gülzar əsla mümaminət etmədi. Nazla gülərək, "Ox, Fərhad, dinc dayan," deyə başını Fərhadın çiyninə qoydu. Fərhad huşa gəlmiş kimi tez əlini çəkdi. Amma Gülzarın başını öz çiynində və yumşaq yanaqlarını üzünə yapışmış görəndə daha dayana bilmədi. Gülzarın təbəssümlərlə oynayan gözlərində bir də baxıb, hər iki qolunu onun boynuna salaraq, qana axacaq qədər zərif olan dodaqlarını öz dodaqlarına sıxdı. Gülzar isə həvəs və eşqdən böyüyüş bir halda özünü Fərhadın alqışına atdı. Xəyanət, iki tərəfli bir xəyanət. Bəli, bu gərdişin məlunanə hərəkəti. Zənnimcə, Fərhad kimi həris və məlum bir insandan belə bir xəyanətin baş verməsini gözləmək imkan xaricində deyildi. Biz Fərhadı çoxdan tanıyırıq və onu belə bir xəyanətini görəndə bizə təəccüb gəlmir. Amma aslan, o zəhmətkeş və mərhəmətli insan, o insan surətindən göydən enmiş mələk Fərhadın xəbisliyini bilmədiyi üçün və ona başqa bir nəzərlə baxdığı üçün 1000 nəfər də and içsəydi, belə bir işə inanardı mı? Əsla. Axsan elmli deyildi, amma insaniyyətin tam mənası ilə axırıncı pilləsinə yetişdi və hamını özü kimi zənn edirdi. Hətta Fərhad oxumuş olduğu üçün onu özündən daha mərhəmətli, insaniyyətpərvər və saf dil zənn edirdi. Odur ki, Fərhadın belə bir xəyanət edəcəyini ağlına da gətirmirdi. Məlumdur ki, Fərhad qardaşından elmli və bilikli idi. Aslan mərhəmətli və əxlaqı düzgün bir şəxs idi. Həmişə təcrübə olunsa, görünər ki, insan ola bilər ki, ziyalı olsun, mədəni olsun və bununla belə pozğun bir əxlaqa malik olsun. İnsan ola bilər ki, aqil olsun, əqlən və fəhmən mükəmməl olsun, lakin əxlaq pozğun olsun. Dərin bir ağla malik olan elm və bilik sahibi olan bir şəxsə demək olmaz ki, hökmən bu şəxs əxlaqən və vicdanən düzgündür. Ola bilər ki, insan aqil və bilikli olsun, amma öz əql və biliyini pislik tərəfinə çevirsin. Azmı aqil var, oğurluğa və xəyanətə irişib, öz iti ağlını özü üçün bir alət edib, ondan sürü istifadə edir. Əksərən də belədir. Bütün aqil və alim insanların çoxusu özü nəşr etdiyi qanuna özü riayət etmir. Xalqa göstərdiyi yolla özü getmir. Bürüzə çıxardığı və xalqa tövsiyə etdiyi bir məsləkə özü boyun əymir. Onu demək istəyirəm ki, insan ola bilər ağıllı, elmli, bilikli olsun, amma insan olmasın. Əksi də ola bilər, elmsiz, biliksiz və çox da dərin bir ağla malik olmayan bir şəxs aslan kimi olsun. Bir kəlmə, alim olmaq asandır, insan olmaq çətin.
Oxuyub Fərhad kimi vicdansız bir mühəndis olmaq asandır, amma Aslan kimi insan olmaq çətindir. Bir neçə gündən sonra Aslangil şəhərə köçdülər. Artıq Gülzar Aslanı görmək istəmirdi. Bütün fikri zikri Fərhaddə idi. Fərhad da bir tövrlə Aslanı evdən rədd etmək istəyirdi ki, Gülzar ilə vaxt keçirməyə daha geniş bir fürsət tapsın. Bu aralıq biçərə Züleyxa evinə gəldi. Onu demək gərək ki, əsgər Züleyxanı əsla döyməzdi, söyməzdi. Amma elə müamilə edərdi ki, bu döyməkdən də, söyməkdən də betər idi. Çox olurdu ki, həftələrlə evə gəlmirdi. Bir dəfə qonşuluğunda olan iki nəfər arvad, ki Züleyxa onları özündən çox istəyirdi, Züleyxa gilə qonaq gəlmişdi. Züleyxa çox şad olub onları mehmanı və zallıqla qəbul etdi. Necə oğdusa xanımın balaca oğlu əskərin stol üstündə olan kağızına toxundu. Bundan ötürü əskərin əsəbi məcazlığı cuşa gəlib dərhal xanımları evdən qovdu. Bu Züleyxa üçün ölümdən betər deyildimi? Bundan sərf nəsər edən əskər başqa yerdə pul ucuzar, lakin acığını Züleyxadan alardı. Odur ki, Züleyxa çəkdiyi məşəqqətlərdən cana gəlib, öz qardaşının evinə pənah gətirdi. Aslan Züleyxanı çox şadlıqla qarşılayıb, üzündən öpərək dedi, qorxma bacım, bilirəm, çoxdan da əzab çəkirsən, amma indi şükür olsun Allah ki, bizim də işlərimiz çox yaxşıdır. Mən ayda 100 manata kimi qazanıram, Fərhad da 300 manat alır. Məhər biz ölmüşük ki, sən əzab və məşəqqət çəkəsən. Eybi yoxdur, həmişə qardaşların evində böyüksən. Anam öləndə səni mənə tapşırıb. Mən də razı ola bilmərəm ki, sənə bir kəlmə ağır söz deyilsin. Doğrudan da Aslan bacısına bir gül qədər də ağırlıq düşməsinə razı deyildi. Amma Fərhad da bunu istəyirdimi? Yox. Məlumdur ki, Züleyxa evdə olanda Fərhad Gülzara yavuq düşə bilməyəcəkdi. Odur ki, Züleyxanın evdə olmasına razı ola bilməzdi. Züleyxa iki gün qardaşının evində qalandan sonra Fərhad mütləq geri qayıtmağını tələb etdi və Züleyxanın məlul-məlum baxan ala gözlərindən bahar buludu kimi yaş tökülməsinə baxmayaraq məcburi əskərin evinə göndərdi. Bu işə Aslan nə qədər ürəkdən müəzzəb oldusa da bir şey edə bilmədi. Zira o, Fərhadı da çox istəyirdi. Hətta o qədər istəyirdi ki, əgər bir şəxs Fərhadın adına onun canını istəsəydi, yəqinən ki, Aslan əsirgəməzdi. Bu məhəbbətlə Aslan və Fərhadın xəyanətini xəyalına belə gətirə bilərdimi? Axşam vaxtı Fərhad ilə Gürzar xəlvət evdə oturub bir-birinə öz məhəbbətlərini təşrih edirdilər. Hər iki xəbiz öz xainanə və çirkin məhəbbətlərini yek digərinə söyləyirdi. Bu xainanə məhəbbətin ən dərin yerində bir zamandakı Gülzarın nazik beli Fərhadın qolları arasında və dodaqları Fərhadın dodaqlarına sıxılmış idi, Aslan qapını açıb içəri girdi. Sanki bütün ev Aslanın başına fırlandı, gözləri qaraldı, bütün əzası lərzəyə düşüb titrəməyə başladı. Fərhad, dedi, illərlə çəkdiyim zəhmətlər unudulduysa, var qardaşlıq vəzifəsi. Yox, Fərhad, mənə xəyanət... Bu iş Aslanın zəif əsəblərini elə titrətdi ki, bihuş olub yerə yıxıldı. Fərhad bir də Aslanın üzünə baxa bilməyəcəyindən geyinib evdən getdi. Gülzar artıq öz canı üçün qorxurdu, zira müsəlmanlar həmişə belə bir xəyanəti və təhqiratı qan ilə yiyurlar. Gülzar öz evlərinə getməyə də qorxurdu, çünki atası və qardaşı bu işdən halə olsaydılar, onu öldürərdilər. O hara gedəcəyini, nə edəcəyini fikirləşirdi. Bu halda Aslan huşa gəldi və Gülzara tərəf gəldikdə, Gülzar canının hövlündən stəkanda olan karbola kistatasını qapıb Aslanın üzünə atdı. Bu əcza qulluqçu naxoş olanda alınmışdı və təbib tövsiyə etmişdi ki, mabadə bu azca üzünüzə və gözünüzə dəysin, bu insanın ətini yandırar, gözünə tökülsə kör edər. Gülzar öz canının hövlündən belə müthiş bir əczanı götürüb ömründə bir dəqiqə rahatlıq bilməyən Aslanın gözlərini atdı. Əvvəl Aslanın gözləri cızıldadı. Aslan buna baxmayaraq, hövlünak Gülzarın dalınca yeridi. Gülzar evə girib qapını bağladı. Aslan bir qədər çalışdıqdan sonra daha durmaq mümkün olmadığını hiss etdi. Özlərindən elə bir sancı çıxdı ki, dərəcəsini göstərmək qabil deyil. Sanki
Bir kürə od onun gözlərinin içinə tökülüb yandırdı. Aslan gözləri yumulu çalışırdı ki, tez özünü həkimə yetirsin, amma gah bu divara, gah o divara toxunurdu. Axırda qulluqçu onun əlindən tutub bayıra çıxartdı və aslanın xahişinə görə bir fayton çağırıb onu mindirdi. Aslan həkimə gedib məxşuş bir halda yalvardı ki, ona kömək etsin. Həkim tez aslanın gözlərini yudu, dərman tökdü. Aslan bir yandan ömrünü yolunda sərf etdiyi bir şəxsin xəyanəti təsirindən, bir yanda da gözlərinin sancısından zar-zar ağlayırdı. Fərhad həmin gün özünə bir evdə, yerdə ev tutub, ahəstəcə bir arvad göndərib, Gülzarı qurtarmaq üçün öz yanına apartdırdı. Heç kəs bilmədi ki, Gülzar hara getdi. Atası və qardaşı onu nə qədər axtardılarsa, tapa bilmədilər. Züleyha qardaşına üz verən bədbəxtliyi eşidib, tez özünü qardaşına yetirdi. Qardaşının gözləri bağlı xəstəxana libasında görəndə az qaldı ki, bağrı çatlasın. Özünü qardaşının üstünə atıb, "Ah, qardaş, axır qəza səni nə bəlalara saldı? Can, əziz qardaşım," deyə ağlamağa başladı. Aslan bacısının səsini eşitcək qalxıb gözlərini açmaq istədi, amma mümkün olmadı. Gözləri yumuldu. Əlini dolandırıb qollarını bacısının boynuna saldı. "Ah, bacı, görürsənmi mənə nələr edirlər?" deyə ağlamaqdan bacısının qucağına yıxıldı. 6 ay aslan xəstəxanalar küncündə çürüyüb olan olmaz pullarını həkimlərə verdi. Amma gözləri bir də günəşin zərrin şüalarını görə bilmədi. Gözləri ət gətirib göz pərdələrinin qabağını örtdü. Həkimlər nə qədər çalışdılarsa, heç bir növlə aslanın gözlərini həmin ətlərdə xilas edib sağalda bilmədilər. İndi aslanın ürəyində heç bir şey yox idi. Ancaq gecə-gündüz Allaha yalvarıb, bari bir gözündən zəif də olsa işıq gəlməsini təmənna edirdi. Amma əfsus, zaman dolanır, lakin aslanın gözlərinə işıq gəlmirdi. Axırda aslan bir tərəfdən tamam pullarının qurtardığından, digər tərəfdən də gözlərinin sağalmağından naümid olub, həkimlərdən əl çəkərək öz evinə qayıtdı. Göz yox, bir yerdən gəlir yox, bu qədər dərd, qüssə, fikir, xəyalət, evdə tək bir həmdəm yox. İndi aslan Allahdan ancaq ölüm istəyirdi. Züleyha tez-tez gəlib aslana baş çəkirdi. O da dərddən lap sınıxmışdı, gözləri çuxura düşmüş, yanaqları saralmışdı. Əskər aslanın bu fəlakətini eşidib nə qədər onu görmək istəyirdisə də, indi ona rəhmi gəlirdi. Züleyxanın hər vaxt aslana baş çəkib, ona müavinət etməsinə mani olmurdu. Züleyha qardaşının tək evdə qalıb daha da qüssə etdiyini və gündən günə zəiflədiyini görüb xəlvət evdə bağrı çatlamasın deyə əskərə yalvardı ki, aslanın evlərinə gəlməsinə razı olsun. "Əskər, əzizim, ola bilər ki, məni sevməyəsən, amma necə olsa mən sənin övrətinəm. Bari oğlumuzun xatiri üçün bu bir kəlmə sözümü qəbul elə, qoy aslan gəlib evimizdə qalsın. Əskər, başına dönüm." Əskər haq-nahaq Züleyxaya ixtiyar verdi. O gündən Züleyxa öz qardaşını gətirib sakit elədi. Ancaq aslan əvvəlki adam deyildi. Gecələri o ağır yuxular görürdü. Biçarə, hövlnak ayağa qalxıb bağırır, qanlı yaşları arasında deyirdi. "Oh, xain qardaş, mənə xəyanət, mənə zülm, mən ömrümü sənin yolunda sərf etdim. Bu mu axırıncı mükafat?" Züleyxanın balaca oğlu Kamil ilə o bir tövür gününü keçirirdi. Amma əskər daima deyinir, bir iş olacaq, qışqırır, bağırır, hər heç şey üstə Züleyxanı söyür, incidirdi. Aslan bunları eşidirdi, bacısının bu qədər əzab çəkdiyini görəndə ruhu inciyirdi. Lakin nə etməli idi? Bunlar qutarıb, göz yox, dolanacaq yox, məcburən səbr etməli idi. Biçarə zəifləmişdi, qırışıq üzünü tük basmışdı, kədarəvər bir görkəm almışdı. Kamil daima aslanın yanında oturur, aslan onun üçün nağıl danışıb güldürürdü. Kamil isə aslanı ürəkdən sevirdi. Bir dəfə əskər çay içəndə aslan gözü yumulu gəlib birdən çaya toxundu. Çay əskərin üstünə dağıldı.
Əsgər burdan təngə gələrək o saat yerindən durub Aslanın üzünə bir şillə vurdu. Aslan bir söz deməyib ağlamağa başladı və əlini göyə qaldırıb dedi: Pərvərdigarə, mən nə bəd əməldə olmuşam ki, məni bu qədər zülmə düçar elədin. Əsgər bunu görüb, evimdə qaldığım bəs deyil, hələ bir məni qarğıyırsan da deyib, Aslandan evdən getməsini tələb etdi. Züleyxa nə qədər yalvardısa mümkün olmadı. Əsgər Züleyxanın da yalvarmasından təngə gəlib, ondan da evi tərk etməyi tələb etdi. Züleyxa kör peşman, qardaşının əlindən tutub, bacı qardaş ağlaya-ağlaya öz köhnə evlərinə gəldilər. Aslan gün-gündən zəifləyirdi. Züleyxa da hər gün ağlayır, Fərhada qarğıyırdı. Qarğıyırdı ki, nə üçün onları bu qədər bəlaya saldı? Hərdən Züleyxa Kamili küçədə görür, bağrına basıb ağlayırdı. Zalim əsgər ananı öz balasından ayırdığı bəs deyil, Kamili anasının yanına getməyə də qoymurdu. Aslan bütün olan olmazını xərcləmişdi. Züleyxa hərdən ev şeylərlə satıb xərcləyirdi. Fərhad isə özünü Gülzarla bir xəlvətə çəkib rahat yaşayırdı. Fərhad arabir küçədə görünürdüsə də, amma Gülzarın harada olduğunu heç kəs bilmirdi. Fərhad qulluqdan çıxanda da daha bir yana əyilmir, tez evə qayıdırdı. Gülzar isə qorxudan əsla bayıra çıxmırdı. Bir dəfə qarı arvad Gülzarın anası gilə gəlib, söhbət arasında birdən çaşıb dedi: Dünən Gülzar xanım gildəydim. Fərhad da birdən işin gizlin olduğunu düşünüb səsini kəsdi. Gülzarın qardaşı bunu eşitcək, tez qaradan tələb etdi ki, Gülzarın yerini desin. Qara əvvəl demək istəmədi, amma Əhməd ölüm təhdidi ilə onu dedirtdirdi. Bu neçə vaxtda Əhməd bacısının belə namussuzluğundan narahat olub, daim intiqam qəsdi ilə onu axtarırdı. Bacısının xəyanətindən zəlalətə düşmüş Aslana tez-tez baş çəkirdi və ona az da olsa şey alıb aparırdı. Gülzarın sorağını alacaq, Əhməd çox şadlandı. Bu gecə necə sayaq olursa olsun, üstlərinə atılan bədnamlığı bacısının qanı ilə yumağa qərar verdi. Qarı bunu görüb tez Gülzar ilə gəldi, əhvalatı Gülzara söylədi, Gülzar da tez Fərhada dedi. Gecə Fərhad əhvalatı xəfiyyə polisinə xəbər verdi. Onlar da bir dəstə gəlib puskuda dayandılar. Gecədən bir qədər keçmiş Əhməd əlində bıçaq Gülzargilin evinə gəldi. Yavaşca özünü hazırlayıb qapını döydü. Bu halda xəfiyyəçilərdən biri qapını açdı. Əhməd içəri girəcək dörd tərəfdən onu bürüdülər. Xəfiyyəçini görüb qaçmaqda olan yol olmadığı üçün əlindəki bıçağı onun ürəyinə sancdı. Polis nəfəri yığıldı. Obrilər tez yürüb Əhmədi tutdular. Bu anda onun üzü bir yerdə duran Gülzar ilə Fərhada sataşdı. Hirsindən başı hərləndi. Bir namus bacı, namussuz qardaş. Heç tələsməyin, həyatda nə qədər mən varam, ləkədar edilmiş namusumun intiqamını sizdən alacam. Əgər intiqam almamış ölərsəm, qoy xəlaiq desin ki, namusu ləkələnmiş bir binamız dünyadan getdi. Əhmədi birbaş həbsxanaya apardılar. İndi Gülzar ilə Fərhad heç kəsdən qorxmurdu. Bir Əhməd idi, o da həbsxanaya düşdü. Hökumət adamını öldürdüyü üçün neçə il həbsdə yatacaqdı. Amma onları vicdan həmişə narahat edirdi. Bir şadlıq vaxtında Aslan yadlarına düşür, hər ikisinin rəngi sararılıb sustalırdı. Kamil 12 yaşındaydı, məktəbə gedirdi. Aslan isə Züleyxa ilə min üsrət ilə dolanırdılar. Kamil gizlindən onların yanına gəlirdi. Aslan naçar qalıb evi satdı. Qeyri şeylərindən də çox qalmamışdı. Yavaş-yavaş hər şey qutarırdı. Züleyxa dolanmağa mümkün olmadığını görüb, bir evdə qulluqçu dayandı. Hər axşam qardaşının yanına gəlirdi. Əsgər də özünə bir arvad almışdı. Arvad Kamili incitdiyindən Kamil qüssə edirdi. Hər gün xəlvəti anasının yanına gəlirdi. Atasından aldığı xərcliyi gizlin anasına verirdi. Hərdən də anasının ağladığını görüb, deyirdi: Ağlama, ana, məktəbi qutaran kimi səni hər dərddən xilas edəcəm. Hələ indi mən də atamın əlinə baxıram. Aslan lap taqətdən düşmüşdü. Daha tərpənə bilmirdi. Züleyxa min əzabla onu saxlayırdı. Bir gün o da naxoşladı. Onlar günlərlə evdə ac qaldılar. Aslan ya o yan bu yanı axtarıb, tapdığı tör tökündüdən bacısına verirdi. Özü yemirdi. Hətta naçar qalıb utana-utana dilənməyə məcbur oldu.
Bir dəfə axşam vaxtı Fərhad yol ilə gedəndə dilənçiyə pul vermək istədikdə birdən hövlünə geri qayıtdı. Bu sifətdən dönmüş zəif dilənçini tanıdı. O ömrünü qardaş yolunda sərf edən aslan idi. Tez bir beşlik verib ətrafa baxaraq qaçıb getdi. O gecə Fərhad xəyalatdan yata bilmədi. Züleyxa hələ naxoş idi. Qonşu arvad onlar üçün bir çörək gətirirdi. Aslan ona təşəkkür edəndə arvad ah çəkib dedi. Allah belə qardaşa lənət eləsin ki, səni bu bəlaya saldı, el arasında rüsva elədi. İndi sənin halından heç xəbər də tutmur. Hələ 3 gün bundan qabaq bir oğlu da olub. Aslan bunu eşitcək tez ayağa qalxdı. Lakin zəiflikdən özünü saxlaya bilməyib yıxıldı. Bir də qalxdı. Ax, hain qardaş, dedi. Ah, can anam, mən əhdimə vəfa etdim, oğlunu saxladım. Daha tab gətirə bilmirəm. Qonşu arvad getdi. Züleyxa aslanın halını pis görüb tez yerindən durdu. Qardaş, dedi, heç fikir eləmə, Allah özü onlara cəza verər. Aslan dedi, yox bacı, daha bəsdir. Mən bu qədər əzabla dünyada qaldım. Sənə də əzab verdim, indi mən gedirəm anamın yanına. Səndən çox razıyam, anama deyərəm ki, bir Züleyxa sənin sözlərinə əməl etdi. Məni həlal et bacım, deyə yerə yıxılıb öldü. Züleyxa özü naxoş, bilmirdi ki, nə etsin, bilmərrə özünü itirmişdi. Anası yadigar qoyduğu örtüyü çıxarıb aslanın üzünə sərdi. Pul yox idi onu dəfn elətdirsin. Qonşular yığıldılar, Züleyxa bir ixtiyar ayağa qalxıb Fərhadgilin evinə getdi ki, xəyanətin nəticəsini ona bildirsin. İçəri girecək, Gülzar illərdən bəri görmədiyi və görmək istəmədiyi Züleyxanı görüb, burada bir iş var ki, bu bizə gəlib deyə tez onun bayıra çıxmasını tələb etdi. Züleyxa bu işdən daha da qeyzə gəlib, qardaşımın evidir, gəlmişəm, sənə nə var, dedikdə, Gülzar qulluqçuya himlədi ki, Züleyxanı bayıra çıxartsın. Qulluqçu Züleyxanı itəliyib bayıra çıxartdı. Züleyxa qapıya söykənib ağlamağa başladı. Ah, nə səbəbə əziz qardaşımın intiqamını xain qardaşımdan almayım, deyə yaxında olan aptek mağazinə gedib biraz zəhər istədi. Aptekçi Züleyxanın halını görüb özünü öldürmək istəyir deyə vermədi. Züleyxa yalvarmağa başladı. Axırda aptekçinin ona yazığı gəlib, üstündə zəhər adı yazılmış bir şüşəyə bir qədər gülab töküb ona verdi. Züleyxa yavaş-yavaş Gülzar gilə gəlib, xörək otağına girdi və şam etmək üçün hazırlanmış qablara bir qədər zəhər tökmək istədikdə, Fərhad qapını açıb içəri girdi. Şüşəni onun əlindən alıb üstünə zəhər adını görcə çığırıb dedi, Məni mi zəhərləmək istəyirsən? Səni zəhərləmək istəyirəm, səni! Fərhad Züleyxanın boğazına yapışıb stol üstünə yıxdı və bir vaxt buraxdı ki, Züleyxa ölmüşdü. Fərhad bacısının tappıltı ilə yerə dəydiyini görüb özünü itirdi və titrəməyə başladı. Bacısına rəhmi gəldi, tez yürüb onu qucaqladı və titrək əlləri ilə onu tərpətdi. Öldüyünü bilib qalxdı, daldalı otaqdan çıxdı. Sabahı qəzetlərdə yazıldı ki, məşhur mühəndis Fərhadın bacısı zəhər içib özünü öldürmüşdü. Kamil bunu eşitcək tez məhəlli hadisəyə gəldi. Şüşənin üstündə aptekin adını oxuyub tez aptekçinin yanına getdi ki, Nə haqla anama zəhər satmışsınız? Aptekçi məlum etdi ki, mənim ona yazığım gəldiyi üçün zəhər əvəzinə gilab vermişəm. Kamil bunu eşitcək, tez həkimi götürüb ora getdi. Həkim Züleyxanın cənazəsinə baxıb dedi ki, bu zəhərlə o ölməyib, bunu boğublar. Hələ boğazında da bəzi nişanələr qalıb. Züleyxanın boğazındakı nişanın Fərhadın mürəkkəbindən olduğunu sübut etdilər. Kamil bu məlumatı və orada iştirak edən şəxslərin adını yazıb sandıqda gizlətdi. İki bədbəxti, iki bədbəxt bacı qardaş bir gündə məzara tapışırdılar. Fərhad bir qədər pul xərcləyərək özünü qutardı. Lakin insanlar məhkəməsindən özünü pulla xilas edən Fərhad, vicdan və həya məhkəməsində də özünü xilas edə bilərdimi? Heyhat! Həya və vicdan Fərhadı içindən bir vəhşi kimi çeynəyir, iti çəngəlli bir Pələng kimi onu didirdi. Fərhad hara gedirsə, bu hal onu təqib edirdi. Nə qədər şad və fərəh əfza bir yerdə olsa, Fərhad bir qədər asüzə qala bilmirdi. Şadlığın ən dərin bir yerində zalim əlləri ilə Züleyxanın zərif boğazına yapışdığı gözünün qabağına gəlirdi.
Fərhad dərhal hövlnak geri çəkilir, çırpınmağa başlayırdı. Adamlar onun başına yığılırdı. Fərhad birazdan sonra yenə ayılırdı. Bu bir dəfə olmadı. Cəmaat Fərhadın dəli olduğunu zənn etdi. Doğrudan da Fərhad daima əzab içində idi. O sifətdən də düşmüşdü. Həmişə tutqun, mütəfəkkir və qəmli idi. Heç üzü açılmırdı. Tutduğu işlər xəyalından keçəndə öz-özünə deyirdi. Ah, bu qədər də vəhşilik olarmı ki, mən etdim? Bu nə vicdansızlıqdır? Həyatını yolumdan sərf edən əziz qardaşımı günəşin ziyasından məhrum edib sahilliyə qədər indirdim. Yadımdadır o gecə. Bütün aləmi qaranlıq, hüzn, kədər bürümüşdü. Mən yolla gedirdim. Gördüm, iki gözdən kör olan qardaşım əllərini açıb yalvarır. Din qardaşlarım, mənə kömək edin. Allah sizi mənim kimi zəlil etməsin. Ah, öz bacımı, mən zalım, mən vəhşi, öz əlimlə boğub öldürdüm. Əcəba qiyamətdən anama nə cavab verəcəm? Fərhad tamamilə özünü itirirdi. Bir gün qəbristanlığa getdi. Yan-yana qazılmış iki qəbrin arasında oturub ağladı. Bağışlayın məni, mən sizə zülm etdim. Bağışlayın bir günahkarı ki, dizi üstə çöküb sizdən üzr istəyir. Fəqət məqbərələrdən heç bir cavab almadığı üçün kör peşman evə qayıtdı. Qulluğa gedirsə də, gördüyü işlər nəzərindən keçirkən durub o tərəf bu tərəfə çırpınırdı. Gah da yalvarıb zarıldayırdı. Fərhadın artıq işə yaramadığını görüb qulluqdan xaric etdilər. O tamamilə dəyişib, üzünü tük basmışdı. Başının saçları ağarmış, gözləri çuxura düşmüş, sanki bir qədər də bundan irəli şad, məhsud və məşhur bir mühəndis bu deyilmiş. Bu ancaq bir cünun imiş. Həmişə şad bir həyat sürməyə adət edən Gülzar buna davam edə bilməyib. Fərhada, mən sənin evində bu qədər əzab arasında qala bilmərəm. Al bu sənin uşağın. Deyə balaca uşağı Fərhadın üstünə atıb getmək istədikdə, Fərhad diqqətlə Gülzarın üzünə baxdı. Zira onu görmək istəmədiyindən çoxdan onun üzünə baxmamışdı. O saatda bir gecə bağda keçirdiyi xainayını dəqiqələr yadına düşüb, cəld ayağı durdu. Ah, xain! Mənim bütün bu bədbəxtliyimə, bu əzabıma səbəb sənsən. Sənin xəyanətin bizim evimizi yıxdı. Bu bəs deyilmiş kimi, İndi qeyrisini də evini yıxmağa gedirsən? Yox, sənin nüfuzun altında bu qədər cinayətə mürtəqib olduğum üçün, bu qədər əzaba düçar olduğum üçün erkən solmuş xoşbəxt ailəmizin intiqamını səndən alacam. Xainliyini cəzasını öz əlimlə verəcəm. Fərhad bunu deyib Gülzarın boğazından yapışdı. Boğub uşağın üstünə yıxdı. Gör, bu da cəza. Ədalət, mükafat, intiqam. Deyə Məcnunanə addımlarla otaqdan çıxdı. Fərhadı tutub həbsxanaya apardılar. Bir neçə gündən sonra Kamil yurist vəzifəsinə gəlib bütün aması barəsində cəm etdiyi məlumatı Ədalət Məhkəməsinə verdi. İşin təzədən təhdid edilməsini tələb etdi. Mühakimə edilərkən Fərhaddan soruşdular. Sənə isnad verirlər ki, Züleyxanı da sən boğub öldürmüşsən. Nə ilə özünü safa çıxara bilərsən? Fərhad əsə-əsə ayağa durub dedi. Bəli, doğrudur. Mən öldürmüşəm, mən bədbəxt. Züleyxanı da mən öldürmüşəm. Qardaşımın da gözlərinin kör olmasına mən bais olmuşam. O zamanlar mənim ürəyim daş kimi idi. Sonra həyatın iti pəncərələri altında əzildim, didildim. Özümün bu hala düşməyimə səbəb oldum. Məndən savayı bir xain də vardı ki, mənim bu hala düşməyimə çox o səbəb olmuşdu. Amma mən ondan öz intiqamımı aldım. İndi də xahiş edirəm ki, bacımla qardaşımın intiqamını məndən alasınız, deyə Fərhad taqətdən düşüb yerə yıxıldı. Bir az keçəndən sonra Ədalət Məhkəməsinin üzvləri çıxıb, məşhur mühəndis Fərhadın 20 il katırqa cəzasına məhkum edildiyini bildirdilər. Fərhad, Züleyxa adını eşidəndə yenə həmin müthiş dəqiqələr gözünün önündə durdu. Dizi üstə düşüb dedi, bacım Züleyxa, bağışla məni,
Gəlirəm qara üzlə sənin yanına, bağışla məni. Züleyxa, günahkaram, bağışla. Ey məndən intiqam alan cavan, səndən çox razıyam ki, mənim tək həlak olub əzablardan xilas olmağıma səbəb oldun. Bari gəl bu yaxınlıq, yaxşılığa görə özündən öpüm. Kamil Fərhadın acı halını görüb, imtina etməyib yanına gəldi. Mən həmin qətlə yetirdiyin Züleyxanın oğlu Kamiləm, dedi. Bunu eşitcək Fərhad geri çəkildi. Get, mənim əllərim qanlıdır. Sənin pak və müqəddəs bədəninə dəyməsin. Ancaq qiyamət günü anandan öz günahkar qardaşının əff edilməsini xahiş edərsən. Get, əllərini mənim napak olan bədənimə vurma. Çəkil. Fərhad əsərək birdən yerə yıxılıb, ruhdan ayrıldı. Axırıncı nəfəsdə Fərhadın ağzından ancaq bu sözlər eşidildi. Bağışla, aslan. Bağışla, bacım Züleyxa. Gəlirəm. Günahkaram. Bağışla.